İndiki dövrdə ölkədə təhsil müəssisələrinin açılması barədə danışmaq tezdir. Bunu Təhsil Nazirinin müavini Məhəbbət Vəliyeva bildirib. Onun sözlərinə görə təhsil sahəsi ən geniş əhatəli sahə olduğundan karantindən sonra təhsil müəssisələri yəqin ki, ilk açılan sahələrdən olmayacaq. Əhali də buna çox anlayışla qarşılamalıdır. Dərs ili ay yarımından sonra yekunlaşır. Əslində ümummüəssisə müəssəslərində dərslər mayda bitir. İyunda isə şagirdlərin qiymətləndirilməsi aparılır. Hər bir vətəndaş dərslərin nə vaxt başlamasının, tarixinin açılmasından istəyir. Bu tarixi demək düzgün olmaz. Bu gün dərslərin başlamasını hamıdan çox biz istəyirik. Məhəmməd Vəliyeva bildirib ki, Dərs proqramları şagirdlərə çatdırılsa, dərs ilinin uzadılmasına ehtiyac qalmır. Yəqin ki, dərs ili vaxtında yekunlaşacaq. Şagirdlərə tədris proqramını mənimsətmək üçün canlı olmasa da virtual şəkildə dərslər keçilir.